Azərbaycan öz potensiyelini ve gençlerinin potensiyelini, Azərbaycan dövlətinin İKT'ye olan münasibetini çok güzel bir şekilde nümayiş etdirdi. Bu qaliblər, bu xüsusi ideya malik olan insanların necə bir mexanizmle biz bunlara dəstək olacaq ve dövlətimiz hemen bu insanları hansı mümkün şəraiti yaradacaklar. Bunun için biz bu tədbiri elədik. Bu gənclər daimi diqqəti görsünlər ve dövlət qurumlarıyla bu gençleri bir araya getirerek. Teknofest'in Smart Qarabağ hackathonunda iştirak edirdik ve bizim komandanın adı Safe Qarabağdır. Komandamızın 3 üzvü var. 50 saat müddətində biz öz layihəmizi inkişaf etdirdik ve hazırladık. Bizim layihə Qarabağın təhlükəsizliyi ilə bağlıdır. Bu mobil tətbiqdir. Vətəndaşlara onu qazandıracaq ki, Qarabağa səyahət etdikləri zaman Qarabağa daimi köç etmiş vətəndaşlarımız onlar təhlükəsiz zonada olacaqlar daimi və təhlükəli zonalara yaxınlaşdıqları zaman bildirişlər əldə edəcəklər. Eyni zamanda müvafiq qurumlar da bu sistem vasitəsilə onların monitoringini apara biləcək və onlar da bildirişlər əldə edəcəklər.